Bura paytaxtın Suraxanı rayonu Binə qəsəbəsidir. Qəsəbədə minlərlə ailə yaşayır. Elə onların problemləri də az qala sayıları qədərdir. Sakinlərin əsas problemləri yollarının bərbad olmasıdır. Həmçinin qəsəbədə internet, içməli su, kanalizasiya və digər problemlər də mövcuddur. Sakinlərə Suraxanı rayon icra hakimiyyətindən deyilib ki, problemləri 2023-cü ildə həll olunacaq. Sakinlər isə aidiyyatlı qurumlardan onlara köməklik etməsini istəyirlər. Müzəffər və Günarə, biz burada məsəl üçün neçə ildir yaşayırıq, bizim vəziyyətimiz elə ağır olub ki, məsəl üçün qaz olmayıb, qazı məcbur olub gedib, müraciət eləmişik, bura pul ayrılıb, mənimsəyiblər, baxılmıyor, başı bura elə bir ərazidir ki, bura heç baxılan yoxdur. Halbuki hansısa adı daşıyır, amma baxılmır. Burada məsəl üçün vəziyyət elədir ki, yollar, bax, neçə ildir, biz harasa bir 12 ildən çoxdur burada yaşayırıq, yol yoxdur, bərbad vəziyyətlər yollar. Hara qədər çəkilir, nəyə bax, yerə qədər çəkilir, nasıl çəkilir? Bizim yaşadığımız yerdən danışırıq. Biz yaşadığımız 20 ildən də çox. Hə, sonra burada qazdı, işıqdı, həmin ki yenidə yox idi. Bax, elə bir vəziyyətdir, gəlib baxılmır. Bax, şey müraciət. Bax, bura Wi-Fi yoxdur. Getmişdi Wi-Fi müraciət eləməyə. Stolba deyirlər yoxdur. Nə bilim, su yoxdur. Hə, aysa, içməli suyumuz yoxdur. Çox burada çox vəziyyət bərbad vəziyyətdir. Xahiş edirəm, gəlib bura baxsınlar və bura bir ölçü götürsünlər. Aidiyyət qurumları deyəndə nə deyirlərsə? Deyirlər ki, biz pul ayırmışıq, amma gedib soruşanda deyirlər ki, mənim sənin. Həmin pul bura ayrılıb, amma o pul bura gəldi. Sulu vəfşə bura gəldi. Səlmova gözəl ağaylı qısa. Mən bir şəhid bibisi kimi sizdən xahiş edirəm, bizim yolumuza bir baxın. Uşaqlarımız var, yolumuza, suyumuza, suyu maşınla gətiririk. Ondan sonra uşaqlarımız məktəbə gedir. Nə bilim, düyün bir yana çıxırıq, skoru gəlib çıxmır məhliyə, məhliyə ad verir. Ondan sonra su çəkün, qaz çəkün, işıq çəkün, qazı cimimizdən çəkdirmişik. Ondan sonra işığı cimimizdən müraciət edib gücünə gətizdirmişik. Ayğul, başıma dönüm, gətirin bu yolun heç olmasa. Yolu düzəldin. İskori gələ bilmir. Xəstəmiz gəlib, təmiz can üstə düşəndə iskori gəlib çıxır bura. Suyumuz da yoxdur. Suyumuz yoxdur. Şordur, yerdən çıxan su işlədirik. İçməyə suyumuz yoxdur. Bizim də uşaqlarımız, biz dözdük bu zülmə. Uşaqlarımıza yazığımız gəlir. Yazıqdırlar, məktəbə gedirlər. Ondan sonra çirin suyu olsun, yol olsun. Bu hansı zamandır? 21-ci əsrdə yaşayırıq. Uşaq xəstə idi, çağırdıq iskori gəlib mənzilə yetişmədi. Yağırdı. Qiyamatdır, bir küçədə yoxdur ki, deyəsən filan küçədədir. Ondan bir yer şəraiti yoxdur. Küçəmizin adı. Skora gəlir, deyir ki, hara gəlim mən? Hara gəlim? Kimin məhəlləsinə gəlim? Hansı adama müraciət edirik? Şagirdlər məktəbə necə gedir bəs bu yolla? Şagirdlər məktəbə maşın tutmuşuq ondan gedir. Cimimizdən pul verib, ay 20 manat, 30 manat. Ay 20 manat, 30 manat. Baxır da uşağa. İki uşaqdır, ayda 60 manat veririk. Sudu cimimizdən verir. Məhliyə marşrut açın. Ondan skorodu nə vaxta kimi qabağına çıxacaq? Biz gedirik ki, hardan götürək gətirək o skoroyu ki, xəstəmizə baxsın. Biz gələnə kimi xəstə ölür. Küçə adı yox, bir şey yox. Yox, heç bir məhliyənin adı ona verir. Ona görə də qalmış sizin xahiş edirik. Məhliyə ad verin. Məhliyə qoranı çəkimiz, zibil qutusu yox. Kim hara gəldi, tunir bax. Pandemiya dövrdür, bax, hamısı zibilliyə bax. Bizi tərəf deləyir, demirəm qardaş, mən də yana elə. Ya tökülüm, məcburam yandırmağa. Zibil qutuları yox. Bələdiyədir, bələdiyə mən neçə dəfə qorxuram ərzə yazmaqdan. Neçə dəfə deyirlər, xanım, sizdən başqa safhozda yaşayan yoxdur. Deyirəm qardaş, indi benim başı çıxan mənəm, mən şahid. Şəxsən mən neçə dəfə ərzə yazdım, müraciət elədim ki, uşaqları mən məktəbə qoymayacam. Hamısı bərbad vəziyyətdir. Uşaqlar yox məktəbə gedirdi, düşürdü lilə palçığa. O yolu çəkdilər, biraz məktəbdən də biraz çəkdilər asfaltı verir. Sonra mənə dedilər, xanım, bir də şikayət eləmə. Sizdən başqa safhozda yaşayan yoxdur ki. Xahiş edirəm, artıq dərəcə bələdiyyəmizdən, o da dövlətə aid deyil ki, bələdiyyəmizdən zibil qutuları gətirsin, qoysun məhliyə, aylığın nədirsə, kommunal xərclərini ödəyək. 2 manatdır, 5 manatdır dövlət səviyyəsində. Çəkimizi də versinlər əlimizə ki, həqiqətən biz pulumuzu ödədik. Artıq dövlətdən heç nə istəmirik ki biz. Yolumuzu ödəyək. Məktəb bir sinifdə indi dərs yoxdur, heç. Təhsil o başqa bir təhsil. Uşaqlar 44 dənə uşaq bir sinifdə oxuyur, 45 uşaq bir sinifdə oxuyur. İndi hal-hazırda müəllim onlayn dərs keçir. Yəni 5-10 uşaq qoşula bilir. O da nətər gəldi, internet kəsilir. İnternet dayanır. Şəxsən mən bizim qonşuda yoxdur. Bir dənə bizdədir. Uşaqlar əlində gəlirlər ora, körpə uşaq da adamın rəyinin başı ağrıyır. Axırı deyirəm qoşulur.
Belə olmaz axı, birinin var, birinin yox. Xahiş edirəm dövlətdən, təhsil nazirliyindən ki, təhsil nazirliyindən. Hər qurumun özünün işi var. Təhsil nazirliyindən xahiş edirəm bu körpələrin gələcəyi xatirinə, Azərbaycanın gələcəyi xatirinə internetlər çəkilsin ki, gələcəyi bax bizim gələcəyimiz bunlardan sılır. Biz indi bu gün yaşadıq, getdik. Gələcəyimiz Azərbaycanın gələcəyi bax o körpə uşaqların əlindədir. Xahiş edirəm artıq dərəcədə təhsil nazirliyindən, prezidentimizdən, bələdiyyəmizdən, Suraxanı rayonunun icra hakimiyyətindən yollarımızı çəksin, şirin suğumuzu çəksin. Baba, bir dənə görün burada normal uşaq görürsünüz siz. Baba, bunların boynədir. Sonra şimdi gör bunların boynuna baxın, çəksinə baxın bunları. Çünki qoy suyu içməkdən. Qardaş, qoy suyu içməkdən kimin pulu var, alır, tuzlu su qoy. Sabahın əskəri deyə bunlar. Sabah bunların avtomata gücü çatmayacaq. Vallahi avtomata bunun sabah bunların gücü çatmayacaq döyüşməyə. Böyrəklərimiz ağrıyır hamımızın. Böyrək belə olmaz axı. Tabii hər yerə müraciət edir. Kimə dindirəsən deyir böyrəyim ağrıyır. Duzlu su içməkdən. Su suyumuzu çəksin, yolumuzu çəksin. Biz başqa nə deyirik? Məhriyə küçə adı versin ki, təcili yardım gələndə heç heç olmasa deyək ki, Məhriyə marşrut açsın, Məhriyə küçəsinə gəl. Məhriyə yol çəksin. Mübarizin küçəsinə gəl. Kiminsə də şəhidlərimizin adını versin. Bir tığın şahidimiz var.